Cudaxanı kəndinin Ləhiç bağları ərazisində tənha evlərin yerləşdiyi ərazidə baxımsız, uçub dağılmış bir tikili diqqət çəkir. Yerli sakinlərin köhnə məscid adlandırdıqları bu ovxalanmış divarların yaxınlığında köhnə bir qəbir daşı mövcuddur. Bu qəbir Azərbaycanlı xeyriyyəçi Hacı Sultanəli Haşimoğluna məxsusdur. Məzar sahibi vaxtilə milyonçu, xeyriyyəçi, Bakıda bir neçə məscid, məktəb və abidə inşa etdirən nüfuzlu bir şəxs olub. 1851-ci ildə Balaxanıda doğulan Hacı Sultanəli dövrünün ən imkanlı şəxslərindən biri sayılırdı. Onun vəsaiti hesabına Bakının mərkəzində inşa edilən Hacı Sultanəli məscidi bu gün də tanınan dini memarlıq nümunələrindəndir. Ömrünün sonuna yaxın o, Ləhiç bağlarında tikdirdiyi məscidin yanında dəfn olunmağı vəsiyyət edib. Sovet illərində bu məscidin fəaliyyəti dayandırılıb. Sonralar qızıl axtaran qarətçilərin hücumları nəticəsində tikili tamamilə dağılmağa başlayıb. Bu gün isə həmin ərazidəki məscidin qalıqları və milyonçunun dağılan məzarı miskin bir mənzərə yaradır.